Zaqatala dağlarında itən Hindistanlı turist 29 yaşlı Manikat Kondavetinin axtarışları davam edir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupunun baş inspektoru, polis baş leytenantı Mahir Mənsimov Lent.az'a bildirib ki, axtarışlar zamanı hələlik heç bir izə rast gəlinməyib. Axtarışlar Qəbizlərə, Honsoqor yaylağında və ətraf dağlarda davam etdirilir. Hələlik turistə aid heç bir izə rast gəlinməyib. Qeyd edək ki, Hindistanlı turist 29 yaşlı Manikat Kondaveti mayın 12-sində Zaqatalada oteldən çıxaraq naməlum istiqamətdə gedib. Bundan sonra onunla əlaqə saxlamaq olmayıb. Yalnız mayın 13-də onun mobil telefonunun GPS vasitəsilə harada olduğu izlənilib. Sonra isə bu axtarış vasitəsi də əlçatmaz olub.